Həm ikinci Qarabağ müharibəsi, həm də Ukrayna savaşı Brüsselin Bakıya qarşı diqqətini dəyişdirməyə başlayıb. İttifaqın qaz tələbatının 40%-dən çoxunun Moskvadan asılı olması, Rusiyanın addımı ilə geosiyasi qarşıdurmanın yeni mərhələyə keçməsi, eləcə də Birləşmiş Ştatlardan artan təzyiqlər Brüsseli yeni addımlar atmağa məcbur edib. Rusiyaya alternativlər axtarmağa başlayan Avropa İttifaqı üçün önəmli istiqamətlər sırasında məhz Azərbaycan da yer alır. Avropa İttifaqının qaza tələbatının 5%-ini ödəyən Azərbaycanın Brüsseli tam olaraq Rusiyanın qaz asılılığından xilas edə bilməyəcəyini həm Bakıda, həm də köhnə qitədə yaxşı başa düşürlər. Bununla belə Bakını indiki halda önəmli edən əsas məqam İttifaqın xüsusilə şərq və cənub bölgələrinin qaz təchizatında ona yardımcı olmasıdır. Məhz buna görədir ki, son zamanlar təkcə İttifaqdan yox, eləcə də İttifaqın assosiativ üzvü olan Moldovadan Bakı istiqamətində müsbət mesajların sayı artıb. Avropada Azərbaycana təkcə təchizatçı kimi nəzər yetirilmir. Brüssel Cənub qaz dəhlizinin potensialından xəbərdardır və bu potensialın öz xeyri üçün istifadə oluna biləcəyini də dəyərləndirir. Bu baxımdan Azərbaycanın karbohidrogen ehtiyatlarını qərbə daşıyan kəmərlər Türkmenistan və İran qazının Avropa bazarına çıxarılması üçün vasitə kimi nəzərdən keçirilə bilər. Təkcə Brüssel yox, Bakı üçün də hazır ki, situasiyada münasibətlərin inkişafı xüsusi əhəmiyyət daşıyır. Aydındır ki, Ukrayna savaşına görə yaranmış şərait Azərbaycanın dayaqlarını ittifaq qarşısında gücləndirir. Buna baxmayaraq, özünün xarici siyasətində daima Rusiyanı nəzərə alan Bakı həm də çalışır ki, münasibətlərdə öz ehtiyatını qorusun. Sazişin imzalanması məsələsi xeyli vaxtı gündəmdə. Avropa İttifaqının standartlarında bu müqaviləni imzalanmasında əngəl olan bəzi prosedurlar və bəzi baxışlar var. Çünki Avropa Birliyi bütövlükdə müqavilə imzaladığı ölkələr üzərində ciddi şəkildə böyük təsir imkanları əldə etməyə çalışır. Amma Azərbaycan üçün milli təhlükəsizlik maraqlarını təmin etmək olduqca vacibdir. İndiki məqamda belə hesab eləmək olar ki, Avropa İttifaqının mövqeyində kifayət qədər yumuşalma müşahidə edə bilərik. Güclərin toqquşması Bakının manevr imkanlarını dartırır və bunu fürsətə çevirməyə çalışır. Sərhədlərin müəyyənləşdirilməsi istiqamətində artan diplomatik sıxlıq da bunun nümunəsidir. Məhz bu faktor son iki həftədə Azərbaycana qərbdən edilən zənglərin səbəblərini dərk etməyə də imkan verir.